Abşeron polisi rayon ərazisində uğurluqlar törətməkdə şübhəli bilinən şəxsləri saxlayıb. Qobu və ətraf qəsəbələrdə onlarla mənzili qarət edənlər törətdikləri cinayəti etiraf ediblər. Eyni əmələ görə saxlanılan digər şəxs isə kirayə qaldığı mənzillərdən uğurluq etməkdə iddiam olunur. Abşeron rayon polis idarəsi Qobu polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Binəqədi rayonu 28 may qəsəbəsində yaşayan Elçin Əhmədov və Yusif Əskərov tutularaq istintaqa təqdim olunub. Bu şəxslər ifadələrində təksi Abşeron rayonunun kənd və qəsəbələrindən 60-a yaxın evdən pul, məişət və qızıl zinət əşyaları oğurladıqlarını bildiriblər. Elçin Əhmədov və Yusif Əskərovun cinayət əməlləri bununla da yekunlaşmayıb. Onlar paytaxtın Qaradağ, Binəqədi və Suraxanı rayonlarından da 20-yə yaxın evdən oğurluq etdiklərini etiraf ediblər. Dostum Yusiflə gəzirdik, hansı evdə işıq yanmırdı, evə daxil olurduq və raşotka olurdu, raşotkanı qırırdıq, girirdi içəri. Birimiz girirdik, birimiz gözləyirdik və pul qızıl çıxırdı, verirdim Yusifə. Yusif aparırdı onu şəhərin mərkəzində, haradasa bir yerdə satırdı. Pula çövürdü, 10 minli qızıl, 2 minli qızıl dəyər-dəyərimizə satırdı, pula çövürdü, onu ikiliyə bölürdük. 4 ildir ki, dostum Elçimlə Abşeron ərazisində 60-a yaxın evdə oğurluq etmişik. 20-yə yaxın da şəhər ərazisində oğurluq etmişik. Şotkala qırıb daxil olmuşuq həyət evlərinə. Oradan çıxan qızılları Elçin dostuma dəyər-dəyərimizə satıb bölmüşük. Rayon polis idarəsi əməkdaşların saxladığı Məhəmməd Abdullayev isə kirayə yaşadığı evlərdən mənzil sahibinə məxsus məişət əşyalarını oğurlamaqda şübhəli bilinir. Bu üsulla o, Abşeron rayonunda bir neçə kirayə ev verən şəxsə ziyan vurub. Xırdalan şəhərində kirayə tutduğu evdən, çıxmağıma 2 gün qalmış, evdəki bəzi əşyalar götürüb oğurlayıb, maddi vəsaitə çevirməyə düşüncəsinə gəldim. Evdən televizor götürüb 55 manata satdım. Xalacinik 150 manata satdım, paltaryanı 45 manata satdım, kondisionerin yüzlüyünü isə 30 manata satdım. Faktlarla bağlı Abşeron rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi açılıb, araşdırmalar aparılır. Onların əməllərindən zərər çəkən başqa şəxslər varsa, Abşeron rayon polis idarəsinə və ya Daxil İşlər Nazirliyinin 102 zəng mərkəzinə müraciət edə bilərlər. Füzuli Həsənli, ATV Xəbər.